Bədii təfəkkürün inkişafı məşğələsinin təşkili metodikası. Uşaq bağçalarında nitq inkişafı üzrə işin ən geniş yayılmış və səmərəli növlərindən biri uşaqların bədii ədəbiyyatla tanış edilmələridir. Hələ dilə kifayət qədər yiyələnməmiş uşaqların nitqini onların eşitdikləri ədəbi əsərlərin köməyi ilə inkişaf etdirmək tərbiyəçidən xüsusi hazırlıq tələb edir. Bədii ədəbiyyat qüdrətli tərbiyə vasitəsidir. Ədəbi əsərlər insani hisslər aləminə yol açır. Kiçik yaşlarından eşitdiyi əsərin qəhrəmanı uşaqda xüsusi maraq oyadır. Qəhrəmanın nümunəsində onlarda təmizlik, vicdanlılıq, humanistlik, xeyirxahlıq, ədalətlilik kimi hisslər baş qaldırır. Geniş mənada bədii ədəbiyyat əsl vətəndaş tərbiyə edir. Ədəbi bədii əsərlərin uşaqların tərbiyəsində əhəmiyyəti onun tərbiyələndirici, təlim edici rolu ilə müəyyən edilir. Bədii ədəbiyyat uşaqların əqli, mənəvi, bədii tərbiyəsinə güclü təsir göstərməklə yanaşı, onların nitqinin inkişafında da qüdrətli vasitədir. Məktəbə qədər dövrdə estetik qavrayışın inkişafı prosesi çox hiss olunur. Bədii əsər qəhrəmanının daxili aləmini açmaqla uşaqları həyəcanlandırmağa, qəhrəmanın sevincini, qəmini yaşamağa məcbur edir. Bədii əsərdə hadisələrin tipik əlamətlərinin əks etdirdiyini uşaqlar artıq 4-5 yaşlarından başa düşürlər. Uşağın bədii qavrayışının bu xüsusiyyəti onun özünü qəhrəmanın yerinə qoya bilməsində, qəhrəmanın hisslərini yaşamasında göstərir. Beləliklə, uşaq bağçası məktəbə qədər yaşlı uşağı yaxşı ədəbi nümunələrlə tanış edir və onların əsasında əqli, estetik, əxlaqi tərbiyənin qarşılıqlı əlaqədə olan bütün problemləri kompleks şəkildə həllinə yol tapır. Uşaqların bədii ədəbiyyatla tanışlığı üzrə işin vəzifələri. Məktəbə qədər dövrdə uşaqların ədəbi əsərlərlə tanışlıq prosesində bir sıra mühüm vəzifələr yerinə yetirilməlidir. Bu vəzifələrin bir çoxu uşaqların məktəb təliminə hazırlığına xidmət edir. Bədii ədəbiyyatla tanışlıq uşaqlarda dinləmək bacarığı inkişaf etdirir. Dinləmək bacarığı öyrənməyə, bilik əldə etməyə yol açır. Uşaq məktəbə gedənə dək 8-10 dəqiqə ardıcıl dinləməyi bacarmalıdır. Belə bir bacarıq isə yalnız anlaşılan, maraqlı əsərlərin oxunması nəticəsində təmin edilə bilər. Tərbiyəçi qrupu birgə dinləməyə alışdırmalıdır. Belə bir vərdiş təlim məşğələlərinin mütəşəkkil keçməsini təmin edir. Ən mühüm vəzifələrdən biri uşaqlarda oxumaq arzusu, oxumağa düzgün münasibətin tərbiyə olunmasıdır. Adətən 3-4 yaşlı uşaqlar kitabı əlinə alıb tərsinə tutur və oxuyurlar. Onların bu hərəkətini gülmək laqeydlik deyil. Onu dinləmək, illüstrasiyalara baxmağı, heç olmasa illüstrasiyalı oxumağı öyrətmək lazımdır. Ümumiyyətlə, uşaq bağçalarında ədəbi əsərlərin oxunuşu sadə şifahi xalq ədəbiyyatı nümunələrindən, nağıllardan başlanmalı, get-gedə onlara yaxın hekayələrə keçilməlidir. Orta və böyük qruplarda tədricən ictimai məzmunlu tematikaya yer vermək lazımdır.